Özbekistan'daki hadiseler daha geniş planda. Merkezi Asya'da batırılan minalar partlayır. Siyasi şerhçi Akşin Kerimov yazır. Rusya-Ukrayna müharibəsi fonunda Merkezi Asya uğrunda coşan global emosiyaların praktiki addım səsi əks-səda verdi. Özbekistan hakimiyyətinin konstitusiyaya təklif etdiyi dəyişiklik mətninin bir neçə cümləsi Özbekistan ərazisinin 40%-ni əhatə edən Qarqalpakistan Muxtar Respublikasına aid idi. Ancaq bu bölgənin əhalisi hesab edir ki, həmin redaktorlar, daha doğrusu regionun Muxtar Respublikası statusunun ləğvi ilə bağlı təklif onların onsuz da pozulan konstitusiyon hüquqlarını daha da pisləşdirəcək. Konstitusiyaya dəyişikliyə etirazlar ixtişaşlara gətirib çıxardı. Nəticədə 18 nəfər öldü, 243 nəfər isə yaralandı. Özbekistan dünyanın gözdən könüldən uzaq yeri kimi görünsə də bu ölkə uğrunda beynəlxalq savaş gizli gedir və zamanla ölkədəki sosial etirazlar həmin mübarizəni müşayiət edir. Hələ İslam Kərimovun prezidentliyi dövründə ölkə əhalisi təhlükəsizlik qüvvələrinin gücünə tabe etdirilmişdir və hüquq mühafizə orqanları narazılıqların səsini boğurdu. Şavkat Mirziyoyev hakimiyyətə gəldikdə sələfinin ona buraxdığı nöqsanlı mirası aradan qaldırıb daha xoşbəxt ölkə yaratmaq çağırışı ilə qarşı-qarşıya qaldı. Amma bu heç də asan başa gəlmir. Özbekistanda Mirziyoyev prezidentlik kürsüsünə yiyələndikdən sonra əhalinin sosial tələbləri azalmayıb və baş tutan hər kiçik nümayiş müəyyən mənada digərlərini gücləndirən alətə çevrilib. Bu cür sosial etirazların ən qaynar yumallardan biri də Özbekistanın şimal bölgəsi olan Qarakalpakistandır və burada təbii qaza, elektrik enerjisinə olan tələbatın ödənilməməsi münasibətləri gərginləşdirir. Belə mənzərə Özbekistan hakimiyyətini də, əhalini də məyus edir. Mirziyoyev çalışır ki, etirazların həcmi və tezliyi məmurları çevik reaksiyalara təşviq etsin. Bu istəklə real nəticə arasındakı müddət isə Özbekistan üçün boşluqdur və bu boşluqları yad təsirlər doldurmağa cəhd edir. Bəli, sosial etirazlar amilinə toxunmadan Özbekistanda birbaşa xarici qüvvələrin əlinin uzanmasına keşid etmək yarımçıqlıq olardı və biz hazırda mövzunu paralel şəkildə inkişaf etdirmək istəyirik. Özbekistanın xarici siyasət kursunun fasadı qazılmayıb və ənənəvi meyyara sadiqlik nümayiş etdirilir. Daşkənd Rusiyanın patronajlığı altındakı hər hansı təhlükəsizlik alyansının üzvü olmasa da Moskva ilə sıx əlaqələrini qoruyub saxlayır. Özbekistan, Türkiyə, İsrail, ABŞ, Avropa İttifaqı, Çinlə olan münasibətlərini də əhəmiyyətli dərəcədə inkişaf etdirib. Bununla belə Özbekistanın yerləşdiyi coğrafiya, Mərkəzi Asiyadakı etnik mübahisələrdəki yeri, qarşılaşdığı sosial təhatümlər istər-istəməz onun xarici güclərin də hədəfinə gətirir və gətirəcək də. Çünki Mərkəzi Asiyaya nəzarət resurslara və təkmilləşdirilmiş strateji mövqelərə gedən yolu aşır. Bu cür rəqabət şəraitində Özbekistan da düzgün mövqelərə yiyələnib öz təhlükəsizliyini qorumalıdır. Özbekistan üçün kənar təhdidlərdən danışarkən ilk növbədə nəzərə almalıyıq ki, Mərkəzi Asiyada SSR-nin irs qoyduğu münaqişələrdən Özbekistana da pay düşüb. Bugün Mərkəzi Asiyanın 3 ölkəsi Özbekistan, Qırğızistan və Tacikistan bir-birinə qarşı həmləyə keçir. Sərhədlərinə iddia edir. Saysız hesabsız anklavların mövcud olduğu Fərqana vadisi bu ölkələri bir-biri ilə qırğına verir. Üçlüyün mübahisələri həll etmək metodu emosional çalarlarla zəngindir və heç biri digərinə zərrə qədər də güzəşə getmək niyyətində deyil. Mərkəzi Asiyanın bu üç ölkəsi arasındakı etnik münasibətlər sisteminə sosial narazılıqları da əlavə edəndə vəziyyətin nə qədər mürəkkəb olduğu göz önünə gəlir. Bəli, Mərkəzi Asiya etnik və sosial mənada çox münaqişəli region statusuna sahiblənib. Etnik münaqişə və sosial problemlər xarici qüvvələrin regiona müdaxiləsi üçün onların qarşısında olan dolaşıqları sadələşdirir və bunun arxasınca böyük siyasi maraqları regiona doğru itəliyir. Bu situasiya Mərkəzi Asiyada qalıcılığı təmin etmək üçün qlobal güclərə sərf edir. Hələsinin özünün strateji zəkasına və xarici siyasət ənənəsinə uyğun olaraq Özbekistan qlobal güclərin sürtünmələri ilə rastlaşmaqda davam edəcək. İndi onu hansı istiqamətdən təhlükə gələcəyini müəyyənləşdirmək lazımdır. Belə ki, birincisi, Rusiya ənənəvi olaraq etnik amili önə çəkəcək. SSR-nin miras qoyduğu barış şələylərinin pultunu əlində saxlayaraq həmlələrə davam edəcək. İkincisi, Qərb etnik qarşıdurmadan maraqlı olmasa da sosial etirazlardan xal qazanmağı hədəfləyəcək. Çünki ABŞ-nin regionlara hər hansı formada müdaxilə ssenariləri insan hüquqları məsələlərinə istinad edir. Üçüncüsü, Çin daha çox iqtisadi
komissiya marşrutlarının şaxələndirilir və açığı onu nə insan haqları, nə də etnik problemlər maraqlandırır. Dördüncüsü, Türkiyənin maraq dairəsi etnik konflikt və ya hər hansı qarşıdurmadan uzaqdır. Amma Ankara bu regionda böyük güclərə qarşı təkbaşına dirəniş göstərmə potensialını qazanmalıdır. Şəhrimizə göstərə biləcəyimiz yekun bundan ibarətdir ki, Qaraqalpaqistandakı hadisələrin motivi bir səbəbin digər səbəbdən ayrı tutularaq ayrıca mövzu kimi önə sürülməməlidir. Həm də regional münaqişələrin hansı qüvvənin əlinə kart verdiyini nəzərə almaq lazımdır. Və sosial etirazlar heç də həmişə xarici amillə bağlı olmur, amma sosial tələblər xarici qüvvələrin əlinə xeyli strateji arqumentlər verir və beləcə edər.